Əlaqınız xeyir, Efirdə Azərbaycan Saatının bazar günü buraxılışı studiyada mən Seymur Həzi. Dəfəki proqramımızda biz daha çox hadisələrə münasibətlərdən bəhs edəcəyik. Yəni, ötən günlərdə sizə təqdim elədiyimiz video sujetlər, xüsusilə jurnalist Rauf Mirqədovun həbsi, Leyla Yunusun həbsi, bütün bunlar Azərbaycan ictimaiyyətinin diqqətindədir və biz də ictimaiyyətin tanınmış adamlarından bu məsələlərlə bağlı fikirlər öyrənirik. Siz bu proqramda həm də bir çox şikayətçilərin problemlərindən xəbər tutacaqsınız. Eyni zamanda Nəqliyyat Naziri Ziya Məmmədovun yaxın ətrafının mediaya açıqlanan, belə deyək, maşın, avtomobil inventarının qiymətindən və siyasından xəbəriniz olacaq. Və işlə, bizdən ayrılmayın. Biz sələlik studiyada Ayna Zirqala qəzetinin redaktoru İlçin Şıqlı ilə davam edirik. İlçin bəy, xoş gördük. Sağ olun, təşəkkür edirəm. İlçin bəy, bir neçə gündür sizin ayrı-ayrı media orqanlarında müsahibələriniz görünür, yəni oxuyuruq. YouTube-dan izləyirik, bir müsahibələriniz də vardır. İstəyərdim bir qədər fərqli sual verir. Bilmirəm, bu sualı sizə verirlər, verməyiblər. Siz Ayna Zirqala qəzetinin baş redaktoru olmasaydınız, Daxçı Rauf Mirqədirovu da tanımasaydınız, hesab edək ki, bir yazıcı kimi, bir yazan adam kimi. Bu baş verən hadisə necə qiymətləndirir? Məsəl üçün, mən bunu faşizm dalğası kimi qiymətləndirirəm. Valla, çox sərt deyək, qiymət verirsiniz. Mən faşizm hələ deməzdim. Yəni. Çünki faşizm demək üçün hələ bir sıra atributlar da olmalıdır, amma vəziyyət yaxşı deyil. Mənim üçün bir, belə deyək, tutalım, heç qəzetin redaktoru olmasaydım, Rauf Mirqədirovu tanımasaydım, təbii ki, mən Raufu bu qədər ürəklə və qətiyyətlə müdafiə edə bilməzdim. Çünki tanımadığım adam haqqında fikir yürütmək çətindir. Amma hal-hazırda elədir ki, mən Raufu çox gözəl tanıyıram və Raufun nə kimi bir vətəndaş olduğunu mən elə gəlir ki, çox yaxşı bilirəm. Və ona qarşı sürülən bu ittihamların heç bir əsasının olmadığına da qəti əminəm. Yəni, 100% olmasa da 99-dan %99% əminəm. Çünki 100% söyləmək biraz adam öz haqqında da çətinlik çəkə bilər. O ki, qaldı Raufu tanımasaydım. Mən bir şey söyləyə bilərəm sizə ki, çox təəssüf ki, Azərbaycanda fikir daşıyıcılarının, hətta çox da kəskin, belə deyək, tənqidçi də yox, heç müxalifətçi də yox. Sadəcə olaraq öz fikri hər bir hadisəyə fərqli baxışı olan adamların psad problemləri yaranır. Bu faşizm deməzdim, sadəcə olaraq Sovet İttifaqına geri qayıdışdı. Yəni, siz məndən nisbətən gəncsiz. Amma mən o devirləri gördüm. Stalinizm demək olar. Yox, stalinizmi görmədim mən. Mən Brejnevçiliyi gördüm və ondan sonra gələnləri gördüm. Amma bilirsiniz, yəni Stalinlə tutalım sonra orada lap, belə deyək də, idiotizm idi. Burada biraz daha sivil formalar idi. Amma mərzi etibarilə heç nə dəyişməmişdi. Məsələn, mənim yadıma gəlir ki, tələbə olanda bir rəhmətlik dostum var idi, tələbə dostum. O zaman yaxşı ki, cib telefonları falan yox idi. Yəni, izləmək, qulaq asmaq texnoloji cəhətdən xeyli mürəkkəb idi. Amma biz hətta küçədə, öz aramızda nədəsə narazılıq bildirəndə belə ətrafımıza boylanıb sonra danışırdıq. Hətta pıçıltıya keçirdik küçədə belə ki, birdən eşidərlər bizi. Bilmirik kimdir, nədir. Yəni, o şərait var idi, o atmosfer var idi və çox murdar bir atmosfer idi. Pis bir atmosfer idi. Nə gözəl ki, nə yaxşı ki, sonradan yəni, bu Sovet İttifaqı çöktü. Amma və biz
mən tə, özümü nəzərdə tutmuram. Millət qalxdı ayağa və bilirik millət nə elədi. O, təəssüf ki, sonradan bu həmin millət elə bil dəyişdi, bilmirəm, çöndü. Millət həddindən artıq pragmatik oldu. Demirəm ki, suyu da üfür-üfür içirlər, amma hər şeyi hesablayırıq. Biz almanlar yaxşı mənada belə deyək, hər şeyi hesablayıb edirlər. Amma biz deyəsən, ancaq özümüzə sərf edən variantı hesablayıb. Bəs, belə deyək də, hazırda tutaq ki, bu iddiamın arxasında Leyla Yunusa da bir iddiam var. Sonra Metanət Əzizova, Qadın Kriz Mərkəzinin rəhbəri dindirilib və Azər Rəşid oğlu dindirilib. Bu dalğa belə böyüdükcə, bu artıq sizcə təkcə vətənə xəyanət və erməni xüsusilə orqanların əməkdaşlıq məsələsindən çıxıb bu baskıya çevrilmirmi? Yəni xüsusi bir xüsusi niyyətli baskıya çevrilmirmi bu proses? Biz bunu Rauf'un işindən əvvəl də müşahidə edə bilərik. İldar Məmmədov, Amar Məmmədli, Nidalçılar. Bu gəncləri mən ümumiyyətlə başa düşə bilmirəm, nə mənada, onlara qarşı edilənləri. Bu mənada ki, gənclik həmişə maksimalist olur. Biz özümüz gənc olanda mən heç valideynlərimin dediyini qəbul eləmək istəmirdim. Yəni, onlar öz dünya görüşləri və dünya həyat təcrübəsindən irəli gələrək deyirdilər ki, elə də amma tələsmə, yavaş-yavaş, yəni birdən-birə hər şeyi dağıtmaq, yaxud qışqırmaqla məsələ həll olunur. Nidaçılardır. Bəli, uşaqlar indi biri irəliyə yazılırdı, biri də nidaçı olmaq istəyib. Yəni, bu uşaqların, uşaqları dinləmək lazımdır, uşaqların nə istədiyini başa düşmək lazımdır. Əksinə, bu uşaqları cəlb eləmək lazımdır ki, gəlin, fleşmob eləmək istəyirsiniz, gəlin bir yerdə eləyək. Fleşmob adi bir şeydir, bütün dünyada olmur bu. Yəni, bu dalğa kulminasiya deməzdim, bəlkə də ona yaxınlaşan bir həddir. Yəni, indiyənəcən jurnalisti Qənimət Zahidə xülqan eləyib tutdular. Nə bilim, kiminsə cibinə uyuşdurucu atıb tutdular. Kimisə terrorçu eləyib tutdular. Və nəhayət vətənə xəyanət gəldi, çıxdı orada. Həddindən artıq ağır bir ittihamdır. Və bu, nə bilim, 3 il, 5 ildən qutaran deyil, bunun minimal həddi 10 ildir, yuxarısı da ömürlük həbs cəzasıdır. Bu çox ağır ittihamdır və əgər biz belə bir şeyə gediriksə, mənim əlim, qolum yanma. Yəni, sizin ehtimalınızı bilmək istəyəm. Niyə buna gedirik? Bilmirəm, dəqiq bilirsiniz, Sad istəsənir bir 7-8 versiya deyə bilərdim, Rauf'un həbsinlə bağlı, məsələn, Mir Qədirovun. Amma onları söyləmək çətindir, çünki burada Rusiya amili də var, burada erməni amili də var, burada Türkiyə amili də var, burada bizim öz Azərbaycan amilimiz də var. Mənə gəlir ki, Rauf'un sadəcə olaraq çox güclü şəkildə bəxti gətirmədi. Bütün bu söylədiyim amillərin hamısı haradasa topquşdu haradasa. Topquşdu, çulğaşdı və Rauf'un başında çatlamaqdadır, belə deyək. Və bundan təbii ki, indi söhbət, mən belə başa düşürəm ki, söhbət tək Rauf'dan getmir. Ümumiyyətlə, bu belə deyək, bu təşəbbüsün qarşısı alınmalıdır. Söhbət nədən gedir? İndi Rauf'u itham eləyirlər ki, Ermənistana gedib, nə bilim, ermənilərlə xalq diplomatiyasına rəvac verilməyib. Mən Rauf'u yaxşı tanıram və Rauf'un yazılarından da hər şey görünür yəni. Rauf Ermənistana gedəndə belə, ondan sonra erməni və rus mətbuatını həmin konferanslardan, həmin tədbirlərdən oxusaq, görəcək ki, ermənilər onun çıxışlarından narazı qalıb, ruslar divara dırmaşıb ümumiyyətlə. Bu mənada ki, o Qarabağ probleminin çikini də bilir, bikini də bilir. Yəni, bir, ən azından 15 ildir bu məsələ ilə məşğuldur və gecə onu yuxudan belə oyatsanız,
deyəcək ki, nə bilim, Kazimirov filanıncı ildə filan bəyanatı verəndə, filanıncı sətirdə filan şey belə dedi. Çünki Kazimirov Raufun hər bir yazısına bizə cavab göndərirdi. Sizcə Raufun həbsi də Azərbaycandakıların hakimiyyətə çox qalmağının bir nəticəsi deyilmi? Baxın da, görün, bizim nazirlərdir, məmurlardır, böyük çinovniklardır, neçə illərdir vəzifədədirlər. Yəni, mənim sözün doğrusu vecimə də deyil, neçə il oturursun. Amma oturursa da, işləyirsə də, gərək düzgün işləsin. Burada düzgün işləyən mən tapa bilmirəm. Çox təəssüf. Hörmətli tamaşaçılar, qonağımız Ayna Zeykova qəzetinin redaktoru Elçin Şıxlı idi. Bizim proqramımız isə davam edir. Bizi izləyin. Yenə, proqramımızın bu hissəsində biz neçə gündür mətbuatın gündəmində olan, elə Azərbaycan saatında gündəmində olan bir məsələdən danışacaq. Nəqliyyat naziri Ziya Məmmədovun qardaş uşaqları Bakının küçələrində elədikləri avtoxuliganlıqlardan sonra mətbuata məlum olub ki, onların sürdükləri maşınların qiyməti nə qədərdir? Qanun parlamentin üzvünə də, nazirə də bizneslə məşğul olmağı qadağan edir. Bu cavan olanların isə hələ biznes yaşları çatıb-çatmayıb bilmək olmaz, amma onların sürdükləri maşınların qiyməti milyonlarla ölçülür. Azərbaycan saatı mətbuatda bu istiqamətdə məlumatları cəmləşdirib, ümumiləşdirib, bir video sujet hazırlayıb və məqsəd bu video sujeti hazırlanmaqda odur ki, Azərbaycan insanları bilsinlər ki, onların az qalmasının səbəbi nədir? Onların maaşlarının aşağı olmasının səbəbi nədir? Onların pensiyaların aşağı olmasının səbəbi nədir? Əlbəttə ki, yaxınlıqdakı müəllimi, həkimi, yəni xırda rüşvət alan adamların yaxasından yapışmaq asandır. Amma böyük məbləğdə bu pulların yoxa çıxmasının bir səbəbi olmalıdır. Bu səbəb isə, bax, sizə indi təqdim edəcəyimiz sujetdə açıq və aydın görünüb. Azərbaycanlıların pulları hara gedir? İlham Əliyev dəfələrlə çıxışlarında qudurğan məmur balalarının cəzalandırılacağını, atalarının isə işdən qovulacağını bəyan edib. Doğrudur, cəzalandırılanlar olub. Məsələn, bu yaxınlarda Yevlax gömrüyünün rəisi Əli Məmməd Həsənov tutduğu vəzifədən azad edildi. Oğlu polis əməkdaşı Tural Həsənov isə daxili işlər orqanlarından qovuldu. Səbəb? Tural Həsənovun Rahib Abdulbağırov adlı şəxslə Zığ şosesində BMW X6 və Lada Priora avtomobilləri ilə sürət yarışı təşkil etməsidir. Bu yarışı əks etdirən videolar sosial şəbəkələrdə yayılıb. Maşınlar yüksək sürətlə, saatda 240 kilometri keçən sürətlə hərəkət edir. Tural Həsənov işdən qovulmaqla yanaşı inzibati qaydada cəzalandırıldı. Ona 20 sutka azadlıqdan məhrum etmə cəzası verildi. Rahib Abdulbağırov da cəzasız qalmadı. Ona 15 sutka azadlıqdan məhrum etmə cəzası verildi. Amma buna baxmayaraq hələ də məmur övladları öz bahalı avtomobilləri ilə Bakının küçələrində sürət yarışları təşkil etməkdən çəkinmirlər. Nədənsə İlham Əliyevin məlum xəbərdarlığı yada düşmür. Məmur balaları isə həvəslənir və bu əməllərini videoya çəkərək sosial şəbəkələrdə yerləşdirirlər və bu yolla öz məharətlərini nümayiş etdirirlər. Onlardan biri də Nəqliyyat Naziri Ziya Məmmədovun qardaşı deputat Eldon Məmmədovun oğlanlarıdır. Video kadrları əsasən dövlət nömrə nişanlarından biri 10LZ 100 nömrəli İki avtomobil Zığ aeroport şosesində yüksək sürətlə yarışa çıxır. 10LZ 100 dövlət nömrə nişanlı avtomobil diqqətimizi çəkdi. Bu məsələ ilə bağlı araşdırma apardıq. Məlum oldu ki, Nəqliyyat Naziri Ziya Məmmədovun qardaşı, deputat Eldon Məmmədovun oğlanları Aynar və Elnur Məmmədov qardaşlarına məxsus olan milyonlarla ölçülən avtomobillərinin nömrələri də özlərinə məxsus şəkildədir. Aynar Məmmədov 10LR 100, Elnur Məmmədov isə 10LZ 100 seriyalı dövlət nömrə nişanlı avtomobillərdə gəzirlər. Maraqlısı burasındadır ki, onların bütün avtomobillərində nömrələr eynidir. Aynar Məmmədovun 10LR 100 nömrəsi ilə bizə məlum olan avtomobilləri və onların təqribi qiyməti bunlardır. Maserati Sport GTS 386 min avro, Maserati 200 min avro, BMW M5 150 min avro, Jeep Grand Cherokee 50 min avro, BMW X6 130 min avro, Mercedes M-Class 70 min avro, Fiat 500 15 min avro, Audi Q7 136 min avro, Mercedes Viano 50 min avro, BMW 5 Series 180 min avro, Land Rover 60 min avro, Range Rover 100 min avro, BMW X5 60 min avro, Jaguar XF 75 min avro. Bu avtomobillərin toplam qiyməti 1 milyon 662 min avro məbləğindədir. Bundan əlavə Aynar Məmmədovun Instagram səhifəsində yerləşdirilmiş fotolardan birində onun son model BMW avtomobili ilə Zığ şosesində saatda 238 kilometr sürət
yığdığı avtomobilin bort kompüterinin göstəricilərinə əsasən nümayiş olunurdu. Aynar Məmmədovun Instagram fotolarından məlum olurdu ki, onun kolleksiyasında Lamborghini Aventador LP700 qiyməti 440.500 dollardan 650.000 dollara qədərdir. Mercedes GLS 63 72.000 dollar, Ferrari bu maşınların qiyməti 200.000 dollardan başlayır. Və bu kimi çoxsaylı dəbdəbəli super maşınlar yer alır. Yeri gəlmişkən, Aynar Məmmədovun rəsmi iş yeri Milli Məclisdir. Yəni, o da məmur sayılır. Amma görünən budur ki, deputat oğlunun həyatında ən başlıca yeri qanun layihələri və seçicilər yox, bahalı maşınlar tutur. Buna görə də Aynar Məmmədov maşınlarının sayını getdikcə artırmaqla məşğuldur. Avtomobillərinin qiyməti 15.000-650.000 avro arasında olduğunu nəzərə alsaq, görərik ki, Aynar Məmmədov üçün pul məsələsi o qədər də böyük problem deyil. İstədiyi avtomobili almağa qadirdir. Elton Məmmədov 10 ildir ki, deputatdır. Aylıq əmək haqqını 2.000 manat olaraq hesablasaq, onun 10 il ərzində aldığı məbləğ 240.000 manat pul edir. Bu isə sadəcə Aynar Məmmədovun Maserati markalı avtomobilinin qiymətini ödəyə bilər. Deputatın digər oğlu Elnur Məmmədov isə dırnaqarası təvazökar görsənir. Çünki onun 10 LC 100 dövlət nömrə nişanlı avtomobillərinin sayı daha azdır. Nissan GT-R 600 Hennessy 150.000 avro. Nissan GT-R 140.000 avro, BMW X5 60.000 avro, Lexus Series 50.000 avro, Porsche Panamera 250.000 avro. Bu avtomobillərin qiymətləri ümumi hesablandığı zaman 650.000 avro edir. Bu qədər pulları hardan qazanmaqları naməlumdur. Elnur Məmmədov daha çox idman sahəsi ilə maraqlanır və bir neçə ay öncə kickboxing üzrə turnirin qalibi olub. Bir nömrənin bir neçə avtomobildə istifadə edilməsinin qanuni tərəflərini aydınlaşdırmaq üçün Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polkovnik Kamran Əliyevlə əlaqə saxladıq. Kamran Əliyev Musavat.com açıqlamasında bildirib ki, nömrə nişanı yalnız bir avtomobildə istifadə etmək olar. Bir dövlət nömrə nişanını yalnız bir avtomobildə istifadə etmək olar. Daha doğrusu, qeydiyyat şəhadətnaməsində qeyd olunan avtomobildə istifadəsi mümkündür. İkinci və ya üçüncü avtomobildə istifadə etmək üçün qanuni tələblər var. Bəzən olur ki, kimsə avtomobilini başqası ilə dəyişir. Bu zaman avtomobilinin nömrəsinin yeni avtomobilinə istifadə etmək istəyir. Onun da öz qaydaları var. Belə olduğu təqdirdə rəsmi şəkildə qeydiyyatdan keçirilir və həmin dövlət nişanı yeni avtomobilə təhkim edilir. Vətəndaşın bir neçə avtomobili varsa, onların hər birinin ayrı-ayrı nömrə nişanı olmalıdır. Bir nömrə nişanının eyni zamanda birdən artıq avtomobildə istifadəsi mümkün deyil. Bu tamamilə qanunsuzdur. Əgər bir şey aşkarlanarsa, həmin vətəndaş 60 manat məbləğində cərimə ediləcək və 4 bal yazılacaq. Statın sonu. Onu da qeyd edək ki, Aynar Məmmədov 10 LR 100 dövlət nömrə nişanlı avtomobili ilə Ziya Məmmədovun oğlunun toyunda olub və kortejdə yer alıb. Həmin görüntülərdə Aynar Məmmədovun özünə məxsus 10 LR 100 dövlət nömrə nişanlı Maserati avtomobili də görüntülənib. Maşının bəzək düzəyindən də görünür ki, bəylə gəlin də elə məhz bu maşında, əmioğlunun 10 LR 100 nömrəli Maseratisində əyləşiblər. O ki, qaldı bu nömrələrin qiymətlərinə, əgər dövlət tərəfindən açıqlanan qiymətlərini nəzərə alsaq, nömrələrə verilən pullar onlar üçün çox kiçik məbləğdir. Hörmətli tamaşaçılar, bu videonun əvvəlində, sujetin əvvəlində səsləndiyi kimi, İlham Əliyev doğrudan da xırda vəzifələri cəzalandıra bilir. Amma daha doğrusu cəzalandırır. İndi bunu cəzalandıra bilir-bilmir məsələsi aydın olacaq. Görək, Ziya Məmmədovun oğlu, qardaşı oğlu törətdiyi, bax bu geniş miqyaslı maxinasiyalara görə cəza alacaqlarmı? Adamın əslində belə bir fikir götürür ki, günün birində İlham Əliyev bu məmurların övlətlərini toplub deyəcək ki, siz özünüzü yığışdırmasanız, atanızı işdən çıxardacaq. Belə, bəlkə bu cür təhdidlərlə Azərbaycanın küçələrində rahat gəzmək mümkün oldu. Hansısa maşının altında qalmadıq. Başqa bir şikayətçi Masallı rayonundandır. Onun da şikayətində maraqlı fikirlər səslənir. Biz bilmirik nə qədər doğrudur, nə qədər doğru deyil. Hər halda alı çəkilən şəxslər və dövlət orqanları buna münasibət bildirməlidirlər. Bəzi məsələlərin üstü oraya ona görə açılmır ki, dövlət orqanlarının alı çəkilir mətbuatda, onlar isə aydınlaşdırmaq üçün hər hansı bir açıqlama vermirlər. Məsəl üçün çıxıb demirlər ki, bizim filan vətəndaşın dediyi məsələlərdə heç bir aidiyyatımız yoxdur. Məsəl üçün elə bizə müraciət edən Masallı sakini deyir ki, onu avtoqəzaya salan, yəni maşınla vuran şəxs, icra nümayəndəsinin, yaşadığı kəndin icra nümayəndəsinin qardaşı deyir ki, get nə edirsən elə, kimə şikayət edirsən elə, çünki mənim arxamda Ramil Usubov durur, nə bilim, Oqtay Əsədov durur. Amma biz indi Ramil Usubovdan, yəni Daxili İşlər Nazirindən və elə onun aparatından, mətbuat xidmətindən bu məsələ ilə bağlı hər hansı açıqlama ala biləcəyikmi?
bilmirəm. Və yaxud da ki, adı çəkilən ittiham olunan şəxs Daxili İşlər Nazirliyinin aparatı həmin icra nümayəndəsinə deyəcəkmi ki, niyə onun adından istifadə edir? Bax, bütün bunların hamısını araşdırmaq lazımdır. Araşdırmaq üçün də gərək qarşı tərəf danışsın. Yəni, Daxili İşlər Nazirliyi, adı çəkilən başqa orqanlar danışsınlar və ya da elə bu videoya baxsınlar, o avto qəzanı araşdırsınlar. Görək, vətəndaş vətəndaşı maşınla vurub, bəs niyə indi onu heç olmasa müalicə etdirmir. Beləliklə, Masallı sakininin bizim üçün bəlkə də xırda görünən əslində isə xırda olmayan belə dövlətin mərkəzinə qədər gəlib çıxan problemi bəradır. 2014-cü aprelin 14-ü Zaliyev Natiq Zil markalı su maşınından gəldi, məni vurdu. Bunu da mən xəstəxanada olan vaxtı Subhan Zaliyevin, ərazi nümayəndəsi, 7 kəndin ərazi nümayəndəsi Subhan Zaliyevin qardaşıdır. Dedilər, mən özümdə yox idim, gəldilər, dedilər ki, hər şey yaxşı olacaq, belə mənim özüm kimi də çətindir. Subhan Zaliyev mənə dedi, deyinən ki, kombaynla yıxılmışam, mən hamısını özüm təmin edəcəm. Mən kombayn eləncəsində ifadə vermişəm, xəstəxanada da, yol polislərinə də eləncə məlumat vermişəm. Ona baxmayaraq, Subhan Zaliyev, mən dedim, kətçilikdir, belədir. Yəni, yaxşı deyir belə məlumatiyyat vermək. Bir də qolum sınıb, onu da gipsdən edir. Gipsdən alınmadı, gördüm, əziyyətim var. Mən gəldim Bakı paytaxta. Paytaxta da dedilər, əməliyyat olmalıdır, 1000 qoyulmalıdır. 1000 manat pul istədilər, mənim də imkanım olmadı. Subhan Zaliyevə mən telefon zəngi əlaqəsi yaratdım. Subhan müəllim, siz mənə dediniz ki, köməkçi eləyəcəm, sən kreditin içindəsən. Yəni, ailəyə də hürmət edəcəm, yəni, pulla təmin edəcəm ki, sən olan müddətdə də yəni, işləmsən. Mən dedim ki, heç zat lazım deyil, mənim bu qolum əməliyyat olunmalıdır, mil qoyulmalıdır, yəni ki, əyri bitməsin, zarajen eləyir. Subhan Zaliyev dedi ki, mənim heç nəyim yoxdur, ged özünün ağayırsan, qayır. Nədə ki, qardaşımın heç nəyi yoxdur, səhv verməyə. Mən dedim ki, nə əsasən? Dedi ki, get əlindən nə gəlir elə. Çünki o mənə istəfələrdən demişdi. Rayonda da o Bakıya gəlməmişdən müəyyəmli söhbətim olmuşdu onun. Onu dedim, onu müdafiə edən Masallı rayon icra hakimiyyəti Rafil Hüseynovdur. Bir neçə dəfə mənə demişdi, mənim qardaşımla Ramil Subov dava müharibə, Qarabağ müharibəsi vaxtında onun qardaşı Ramil Subovun həkim olub. Mən deyir, adamlarım var, sən kimsən axı? Fəhlənmirsən, sən mənə heç də eləyəməzsən. Elə bu günlərdə mətbuatda bir məlumat yayıldı. Prezidentin qaynatası Arif Paşayev, həm də Aviasiya Akademiyasının rektorudur, 5 milyardlıq mülkiyyətini nəvələrinə bağışlayıb, yəni prezidentin ailəsinə, onun qızlarına bağışlayıb. İlkin baxışda belə sadə lüfsəsində düşünsək, deyə bilərik ki, baba öz nəvələrinə pul bağışlaya bilər, amma söhbət hansı babadan, hansı nəvələrdən gedir və nə qədər sərvətdən gedir, hansı ölkədən gedir söhbət? Azərbaycandan, Arif Paşayevdən, İlham Əliyevin övladlarından. Biz bu məlumatlar əsasında bir video sujet hazırlamışıq və o məlumatlar sizə indi çatdırılacaq. Hər halda fikirləşin. Fikirləşin ki, bu ölkədə niyə başqa adamlar, başqa ailələrin babaları, nəvələri niyə bu cür bir-birlərinə böyük sərvətlər bağışlaya bilmirlər. Məsəl üçün, Azərbaycanın nə qədər baba belə böyük pul bağışlamaqdan söhbət getmir. Hər ay öz nəvəsinə yaxşı bir hədiyə ala bilir. Olmasın, yaxşı ortaba bir hədiyə ala bilir. Fikirləşin, əziz babalar, atalar, baba olmağa hazırlaşanlar, nəvələr. Fikirləşin, görək, niyə məhz bu cür böyük jestləri ancaq bir qrup və dar bir qrupun üzvləri eləyə bilirlər. Hər halda düşünmək üçün xeyli əsaslar var və biz sizə bu əsasları indi təqdim edirik. Azərbaycan Aviasiya Akademiyasının rektoru İlham Əliyevin qaynatası Arif Paşayev ailə biznesinin idarə edilməsindən əl çəkərək kommersiya şirkətlərinə nəzarəti Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin qızları Leyla və Arzu Əliyevalara verib. Proses ötən il başa çatıb. Ancaq bu barədə 2013-cü ilin nəticələrinə görə 2 kommersiya bankının maliyyə hesabatının beynəlxalq auditinin nəticəsi açıqlanandan sonra məlum olub. Buna qədər Əliyeva bacıları Express Bank, Silkway Bank və Xalq Banka nəzarət edirdi.
Arif Paşayev 2013-cü ilə qədər İrin Paşa Holding MMC törəmə şirkətləri vasitəsilə Bakıda və ölkənin regionlarında da bir çox daşınmaz əmlaka sahibdir. Bunlar Port Baku Towers, Port Baku və Nizami Yaşayış Kompleksləri, 900 avtomobillik kommersiya parkingi, Şuvalan Park, Port Baku Ticarət Mərkəzləri, Jivi Marriott, Four Seasons və Peak Palace otelləri, Amburan Çimərlik Kompleksi, Z Club Malicə Mərkəzi, həmcinin çoxsaylı kafe, restoran və butik mağazalardır. Holding investisiya fəaliyyətini davam etdirir və 2014-2015-ci illərdə Bakıya və ölkənin regionlarında bir neçə otel və ticarət mərkəzlərini istismara verməyə planlaşdırır. Hörmətli tamaşaçılar, proqramın əvvəlində də elan elədiyim kimi həm söhbətim var, həm söhbətim Milli Şuranın sədri professor, tarixçi Cəmil Həsənlidir. Cəmil müəllimlə biz ölkədə baş verən bir çox hadisələri dəyərləndirmişik. Beləliklə, bu söhbətə davam edək, yəni Cəmil müəllimlə söhbətlə proqramı davam elətdirək. Daha sonra isə başqa bir xəbər, çox maraqlı bir xəbər sizə çatdırılacaq və əslində Azərbaycanda siyasətin necə ölgün bir vəziyyətə gəlib çıxdığını həmin xəbərlə biz aydınlaşdırmış olacaq. Hörmətli tamaşaçılar, Azərbaycan saatının qonağı Milli Şuranın sədri professor Cəmil Həsənlidir. Cəmil müəllimlə biz ölkədə baş verən, ölkənin ətrafında baş verən hadisələri, ictimai siyasi vəziyyəti müzakirə edəcəyik. Bilirsiniz ki, gündəmimizdə bir çox məsələlər var. Həm regionda çox sürətli hadisələr baş verir, daha doğrusu həm Pasifik məkanında çox maraqlı hadisələr baş verir, həm də bizim yerləşdiyimiz İran, Rusiya, Azərbaycan üçbucağında çox maraqlı hadisələr baş verir. Eyni zamanda dünya ilə münasibətlərdə, yəni qərblə və onun müttəfiqləri ilə münasibətlərdə yeni çağrılar ortaya çıxıb. Bütün bu məsələləri və Azərbaycanın daxilindəki hadisələri biz Cəmil müəllimlə müzakirə etməyə çalışacağıq. Cəmil müəllim, xoş gördük. Xoş gördük. İstərdim qısa, yəni mümkün olduğu qədər Azərbaycandakı son ictimai-siyasi vəziyyəti təhlil edəsiniz. Söhbət Nidasıların Məhkəməsi ərəfəsində həm də Leyla Yunusa qarşı bir iddihamdan gedir. Eyni zamanda bunun paralelində bilirsiniz ki, bir neçə də məhkəmə işləri gedir. Elə prezident seçkilərindən sonra Abdullah Əlilov, nə bilim, Ömər Məmmədov, digər yəni, ayrı da fərdi pərviz həkimlərin işi. Bu proseslər, yəni gündəm əslində bəziləri yazırlar və deyirlər ki, heç bir hadisə yoxdur, amma əslində çox maraqlı hadisələr və proseslər gelir. Necə qiymətləndirirsiniz? Bu hələ prezident seçkiləri ərəfəsində biz proqnozlaşdırmışdıq və bunu öz müsahibələrimizdə, çıxışlarımızda da deyirdik ki, Azərbaycanda avtoritarizmin güclənməsi prosesi gedir. Və bu proses deməli, Azərbaycanda diktatura meyillərinin bərqərar olması ilə nəticələnə bilər və həmin devirdə biz onu yumuşaq diktatura adlandırırdıq. Amma cərəyən edən hadisələr, gedən proseslər, baş verənlər göstərir ki, bu gerçəkdən də bir diktatorluq üsul idarəsinin klassik mənada yəni bəli, nəticəsidir. Məsələn, o şeylər ki, Leyla Yunusa qarşı və onun həyat yoldaşına qarşı baş verib, mən deyərdim, mən peşə etibarilə tarixçiyəm, ötən əsrin 30-cu illərində hücumçu dəstələr faşist Almaniyasında məhz yəhudilərə qarşı belə davranırdılar. Onlarla belə hərəkət edirdilər. Gözlənilməz qəfil hücumlar, deməli, həbslər, hüquqi cəhətdən əsaslandırılmayan deməli, təqiblər və evlərdə axtarışların aparılması və s. deməli, bu hücumçu dəstələrə məxsus olan bir iş metodları idi. Bu günləri biz Leyla Yunusa münasibətdə, onun həyat yoldaşı Arif Yunusa münasibətdə bunun aydın bir təzahürünü gördük. Və Leyla Yunus məlum olduğu kimi 30 ilə yaxındır bu adam insan hüquqları ilə vətəndaşların hakimiyyətlər tərəfindən məruz qaldığı
hüquq pozuntularına qarşı mübarizə aparır və Azərbaycanda siyasi məhbus anlayışının bəlkə də son dayağıdır Leyla Yunus. Əslində, Leyla Yunusu öz fəaliyyətindən təcrid etməklə bir növ hakimiyyət özünə məxsus formada siyasi məhbus məsələsinin üstündən də xətt çəkməyə hazırlaşır. Necə ki, Anar Məmmədlinin həbsi ilə sonuncu müstəqil seçki monitorinqi təşkilatının və o təşkilatın başında duran bir adamın siyasi proseslərdən, sosial proseslərdən uzaqlaşdırılması baş verdi. Eyni hadisəni biz Leyla Yunusa münasibətdə biz görürük. Yəni, o adamlar ki, o təşkilatlar ki, o proseslər ki, hakimiyyətin nəzarətində deyil, onların hamısına qarşı total bir müharibə elan edilibdir. Cəmin mənim bir Miraslanla bağlı sualım ayrıc olacaq, amma istəyirəm bir məsələni belə açıqlayaq. Erməni xüsusi xidmət orqanları ilə əməkdaşlıq iddiamı irəli sürürlər, amma məsələ bundan ibarətdir ki, bu iddiamı kökündə dayanacaq Qarabağ vətəndaşı bir ayrı erməni ilə, yəni Azərbaycan vətəndaşı, Qarabağ sakin bir ayrı erməni ilə ünsiyyətdir. Ümumiyyətlə, bizim konstitusiyamız və qoşulduğumuz konvensiyalar onu göstərirmi ki, biz Azərbaycan vətəndaşı olan ermənilərlə münasibətləri kəsək? Yəni, bizim siyasətimizin kökündə rəsmi dövlət siyasətindən gedir. Nə durur? Tutaq ki, Azərbaycanın imkanı olsa suverenliyini bərpa edəsin, onda bu ermənilərlə məsələlər nə olacaq? Bilirsən, mən biraz bunu fərqli qaydada ifadə edərdim. Burada işin mahiyyətinə varsaq, burada erməni xüsusi xidmət orqanları ilə əlaqədə olmaqdan daha çox bizim xidmət orqanları ilə əlaqədə olmamaqdan gedir. Yəni, bu şəxslər ki, istər Rauf Mirqədir olsun, istər Leyla Yunus olsun, istər Arif Yunus olsun, bunlara qarşı bu dövlət sirri, vətənə xəyanət, ittihamı və s. Bu iddialar ki, irəli sürülür. Aydın məsələdir ki, hakimiyyət özü xalq diplomatiyasının işləməsində maraqlıdır və maraqlı olmasaydı, məsələn, Azərbaycan Milli Məclisinin deputatların Ermənistana göndərməzdi. Maraqlı olmasaydı, Azərbaycan ziyalılarının nümayəndələrini Ermənistana göndərməzdi. Maraqlı olmasaydı, qeyri-hükumət təşkilatlarının nümayəndələrini Azərbaycana göndərməzdi. Məsələn, Qadir Vüloğlu'nun məşhurudur ki, gedib. O var, ondan başqa da xeyli adamlar var və bu gedib bu səfərlərdə iştirak ediblər. Və Rauf Mirqədirov və Leyla Yunusla bağlı bu məsələ ona görə deməli ortaya gəlibdi. Birinci Leyla Yunusu sıradan çıxartmaqdan ötürüdü. Mən hələ demirəm ki, bunun milli şuuru ilə də bağlantıları var. Nə bağlantıları var? Deyəcəm, onu da deyəcəm. Birinci, biz dövlət sirri anlayışına qayıdaq. Dövlət sirri haqqında xüsusi Azərbaycan Respublikasının qanunu var. Və bu sirri qorumağa, deməli, səlahiyyətli olan dairələr var, cavabdeh olan dairələr var. Əgər kənar hansısa bir şəxs, hansısa məqsədlə, dövlət sirri ilə tanış edilirsə, o imza atıb həmin sirri yaymamaq haqqında öhdəlik götürməlidir. Yəni, əgər o prokurorluğun açıqlamasında ki, Rauf Mirqədirov hansısa sxemləri, hansısa şəkilləri güya erməni tərəfinə verib kimi iddialar oradadır, onda buyursunlar, qoysunlar ortalığa, o sxem dövlət sirridirsə, bu Rauf Mirqədirova necə gedib çıxıbdır? Bunun izahı vermək lazımdır. Sıravı vətəndaşda dövlət sirri ola bilməz. Dövlət sirrinə cavabdeh idarələr var. Onun yayılmamasına, yəni ümumiyyətlə dövlət sirrinin yayılmamasına, onun qorunmasına cavabdeh olan şəxslər daxildir. Leyla Yunusa qarşı olan, deməli, baş verənlərin milli şuuruya nə dəxli var? Mən bu dəqiqə sizə izah edəyim. Bilirsiniz, Leyla Yunus qeyd etdiyim kimi
30 ilə yaxındır ki, bu işlərlə məşğul olur və indikindən daha sərt mövqeydən bəzən məsələlərə öz münasibətini bildirir. Niyə indiyə qədər, yəni indi baş verənlər bu 30 il ərzində baş verməyib və bu günləri baş verir? İslam arasındadır ki, indi Leyla Yunus yalnız insan hüquqlarının müdafiəsi ilə deyil, eyni zamanda Milli Şuranın üzvü və onun rəhbər heyətində təmsil olunan şəxs kimi siyasi fəaliyyətlə, ictimai fəaliyyətlə məşğuldur. Və əgər diqqət yetirirsinizsə, mart ayının 3-də Azərbaycan Xalq Cəbhəsi Partiyasının qərargahı partladıldıqdan sonra ki, o qərargah bütövlükdə yer üzündən silindi, biz toplantılarımızı Koordinasiya Mərkəzinin üzvü Rövşən Əhmədlinin ofisində keçirir. Və iki iclasdan sonra o ofisi Rövşənə kirayə verən şəxs gəlib tələb etdi ki, o müqaviləni pozur və Rövşən buradan çıxsın. Rövşən oradan çıxandan sonra biz Koordinasiya Mərkəzinin toplantıları Leyla xanımın ofisində davam elətdirirdik. Və biz o iclasların gedişində yarı zarafat, yarı gerçək deyirdik ki, hələ nə qədər ki, bu ofisi almayıblar, biz iclaslarımızı burada davam elətdirə bilək. Və bu ofisi biz elə həmin zarafatlarda qeyd edirdik ki, bu binada yaşayış evləri olduğu üçün yəqin ki, partlatmayacaqlar. Amma hansısa dövlət ehtiyacları üçün bunu deməli, söküntüyə verə bilərlər. İndi görünür, hakimiyyət orqanları daha mürəkkəb bir prosedura əl atdı. Və bu baxımdan biz hesab edirik ki, baş verənlər eyni zamanda Milli Şuraya qarşı mübarizənin tərkibçisidir. Yəni, daxili məsələyə yəqin imkan olacaq, qaydacaq. Amma bir nüans, daha doğrusu gəlişmə baş verir. İlham Əliyev getdi İrana və İran gedəndən sonra İran səfirinin açıqlaması oldu. Dedi ki, Azərbaycanla İran arasında üçüncü qüvvəyə qarşı saziş əldə olunub və dünən İsrailin Xarici İşlər Naziri nəzəri cəhətdən bilmirəm ki, nəzərdə tuturlar. O üçüncü qüvvə ola biləcək ölkə təbii ki, İsrail ola bilərdi, bəlkə Amerika ola bilərdi. Burada bir bəyanat verdi ki, mən Azərbaycan gələndə özümü evimizə gəlmiş kimi, evimə gəlmiş kimi istəyirəm. Həm bu bəyanatlardakı ziddiyyət dən söhbət gedir, həm də bəziləri hesab edirlər, yəni yazırlar, deyirlər, rəsmi mətbuatda da var ki, bu gec-gəl özü bir diplomatik uğurdur. Düzdür, biz bunun bir nəticəsini görməmişik. Amma ümumiyyətlə, bir-biri ilə bu cür antagonist münasibətlərdə olan dövlətlərlə qeyd etdiyim bəyanatlarda səslənən fikirlərdə nəzərə alsaq, bu münasibətlərin bu səviyyəsini diplomatik uğur saymaq olarmı, yoxsa bu doğrudan da hansısa bir katastrofik vəziyyət gətirib çıxaracaq? Bilirsən, əgər bu iki dövlətin hər ikisi ilə eyni qaydada normal münasibətlər saxlamaq mümkündürsə, bu müsbət haldır. Bunu deyək, müsbət diplomatik gediş kimi qiymətləndirmək olar. Amma bununla yanaşı, nə dərəcədə bu mümkündür və nə dərəcədə bu mümkün olacaq? Biz bəzən balanslaşdırılmış siyasət adı altında hər bir ölkə ilə fərdi qaydada münasibətlər saxlamaq istəyirik. Amma bütövlükdə iki tərəfli münasibətlər ümumi beynəlxalq münasibətlərin tərkib hissəsidir və dünyada bir tendensiya var. Proseslər o tendensiyaya uyğun getməlidir və getməyəndə əlavə problemlər yaranır. Ona görə də mən hesab edirəm ki, Azərbaycan rəhbərliyinin İran İslam Respublikasına səfəri daha çox son dövrlərdə yaranmış deməli proseslərin, dəyişikliklərin Ukrayna ətrafında deməli, Qərb ilə Rusiya arasında baş verən gərginliklərin, Ukrayna ətrafında, deməli, Qərb ilə Rusiya arasında baş verən gərginliklərin
və bu gərginliklərin Cənubi Qafqazda törədə biləcəkləri təzahürlərin nəticəsi idi. Bütövlükdə biz Azərbaycan-İran münasibətlərinin normal olmasında, işgüzar olmasında, qarşılıqlı, faydalı deməli, əlaqələr zəminində qurulmasında, milli və mənəvi əlaqələr zəminində qurulmasında maraqlı olmalıyıq. Amma məlum olduğu kimi, İranla İsrail arasında çox kəskin ixtilaflar var və deyək, İran səfəri zamanı sizin qeyd etdiyiniz o üçüncü dövlət ifadəsinin kimə yönəldiyi məsələsi, məsələn, tutalım deyək ki, Azərbaycan üçün bu üçüncü dövlət Ermənistan ola bilər. İran üçün bu üçüncü dövlət ola bilsin ki, İsrail ola bilər. Yaxud da ki, Birləşmiş Ştatlar və onun ən yaxın müttəfiqi İsrail ola bilər. Bu nöqtəyi nəzərdən... Səudiyyə Ərəbistanı, məsəl üçün. Mən düşünmürəm, Səudiyyə Ərəbistanının Azərbaycan siyasətində çəkisinin və rolunun nə dərəcədə olduğu bəlli olduğu üçün həmin üçüncü dövlətin Səud Ərəbistanı olduğu o qədər də inandırıcı deyil. Amma bütün hallarda, bilirsən, Azərbaycan bir regionda və dünya siyasətinin kövrək bir məqamında yerləşir və yaşayır. Bu proses elə getməlidir ki, Azərbaycan bu prosesdən, Azərbaycan xalqı və bütövlükdə Azərbaycan dövləti ən azı itki ilə çıxmamalıdır. Çox sağ olun Cəmil müəllim, studiyamıza gəldiyinizə görə və maraqlı söhbətə görə. Hörmətli tamaşaçılar, proqramımız davam edir, bizi izləyin. Cəmil müəllimlə çox maraqlı söhbəti izlədik. Bir çox məsələlərə onun mövqeyinin münasibətini öyrəndik. Bir maraqlı xəbər var, daha doğrusu çox qəribə bir xəbər var. Parlamentin spikeri Oktay Əsədov millət vəkillərini parlamentin işinə dırnaqarası yanaşmaqda ittiham edib və onları yüngülvari harınlamaqda qınqib. Asosiyasına deyib ki, sizə dövlət telefonu bağışlanıb, nə bilim nə bağışlanıb, amma ayda iki dəfə izas olur, orada gəlmirsiniz. Yüksək də maaşalılar. Oktay Əsədova haqq verilmək olmur. Amma Azərbaycanda dövləti, dövlətçiliyi, parlamenti bu günə salan adamlardan biri də elə Oktay Əsədovun özüdür. Elədir mi? Bilmirəm, bəlkə özüm-özümdən mübahisə eləmək istəyirəm. Mənə elə gəlir ki, hətta Oktay Əsədov da bugünə kimsə salıb. Məsələn üçün, Oktay Əsədov kimi bir adamın spiker olması elə onu hansı bir vəziyyətə salmaq deməkdir. Yaxşı vəziyyətə, pis vəziyyətə bunu yəqin ki, tarix göstərəcək. Hər halda bu Oktay Əsədovun özünün qazandığı bir vəziyyət deyil. Belə işlə, spiker parlamentdə nə deyib? Milli Məclisin son iclasında gündəliyin müzakirəsi bitdikdən sonra spiker Oktay Əsədov tərəfindən açıq debatın keçirilməsi elan olunub. Oktay Əsədov bildirib ki, debatda kim gündəlikdən kənar nə demək istəyir deyə bilər və ilk sözü o elə özü demək istəyir. Spiker çıxışında ən çox mətbuatın onu bu debata vadar etdiyini bildirib. Oktay Əsədov xüsusilə iclasın gedişi zamanı izlədiyi onlayn mətbuatda gördüklərindən təəccübləndiyini deyib. Stat, hələ bizim çıxışlarımız qurtarmamış mətbuatda yazırlar ki, parlamentin sədri deputatlara müsahibə verməyə qadağa qoydu, filan televiziyaya çıxma dedi və s. Çox təəssüflər ki, parlamentdə bu qədər məsələlər həll olunur, bu qədər müsbət məsələlər öz həllini tapır. Bunların heç birini demirlər. Kimsə hansısa neqativ bir şey tapıb ondan yazır. Çox təəssüflər ki, bizim özümüz də bunların yazılmasına rəvac veririk. Məsələn, Milli Məclisin ayda 2 iclası keçirilir. Bura bizim hamımızın iş yeridir, amma ayda 2 dəfə keçirilən iclaslarda deputatlar yarım saat gecikir və s. Elə bir az bundan əvvəl səsvermə zamanı gördük ki, yetər səs yoxdur. Bizim başqa nə işimiz var axı? Biz deputat seçiləndə öz üzərimizə öhdəlik götürdük ki, iclaslarda iştirak edəcəyik. Ayda 2 dəfə iclasda iştirak etmək nə çətin məsələdir? Bəzən deputatlar deyirlər ki, biz tədbirə gedirik. Nə tədbiri? Hansı tədbir? Milli Məclis olan gün iclasdan daha vacib olan tədbir nədir axı? Bir dəfə dinmirik, iki dəfə dinmirik. Gedir tədbirə, iclasın yarısına gəlirlər. Sonra da bir-iki çıxış edir, yenidən çıxıb gedirlər. Biz özümüz özümüzə hörmət etməliyik ki, artıq söhbətlər yaranmasın. Mən öz fikrimi deyirəm, burada çəkinməli bir şey yoxdur. Dünyanın hər yerində var ki, 500 deputat üzvünün 50-si iştirak edə bilər. Amma səs vermə zamanı hamı iştirak etməlidir. Həmişə əvvəl deyirdik ki, 3 deputatın bir telefonu var. Artıq hər kabinetdə bir hökumət telefonu var. Bir sual verəcəm. Bu boyda bina tikilir. Mən bu binada komitə sədrlərindən başqa deputatların 7%-ni kabinetdə görməmişəm. Yaxşı, əgər o kabinetə gəlmirsə, ekspertlərimizə
Verək gedib otursunlar orada. Deyirik ki, burada sakitlik olsun. Hamımız telefondan istifadə edə bilirik. Girirsən parlamentdə telefonu səssizə qoy. İclas gedir, hər tərəfdən bir zəng gəlir. Bu elementar şeylərdir. Bunları demək heç yaxşı deyil. Statın sonu. Daha sonra Oktay Əsədov, mən qurtardım, indi kimin ürəyi doludur, başlasın deyərək sözü deputatlara verib. Belə, əziz həmvətən, daha bir proqramın sonuna yaxınlaşdıq. Azərbaycan saatı bacardığı qədər sizə həqiqətləri çatdırmağa çalışdı. Bilmirəm, bu ona qədər nail olduq, olmadıq. Hər halda bizim vəzifəmiz, öz üzərimizə götürdüyümüz vəzifə, mənəvi vəzifə sizi bilgiləndirmək, məlumatları çatdırmaq, həqiqətləri çatdırmaqdır. Azərbaycan elə də böyük ölkə deyil. Əgər siz istəsəz, tezliklə ölkənin hər tərəfində, hər evdə Azərbaycan saatına tamaşa edə bilərlər. Siz bunu istəyirsinizsə, bizim efir tezliyimizi insanlar arasında yayın. YouTube hesabımızdan bizə təkrar izləyə bilərsiniz. Facebook səhifəmizdən isə, yəni azərbaycansaati.com Facebook səhifəsindən isə bizə irad və təkliflərinizi yazın. Sağ olun, sağlıqla qalın. Gələn proqramlarda mütləq görüşəcəyik.